Tovuzda 8 noyabr Zəfər gününün 4-cü ili qeyd olunub. Tovuz rayon icra hakimiyyətinin təşkilatçılığı ilə rayonda baş tutan tədbirdə şəhid ailələri, qazilər, müharibə iştirakçıları, ictimai nümayəndələri, Tovuz rayon icra hakimiyyətinin başçısı Məmməd Məmmədov, Milli Məclisin deputatları Nizami Səfərov, Arzu Nağıyev və hüquq mühafizə orqanlarının rəhbərləri iştirak ediblər. Dövlət himninin səsləndirilməsi və ümummilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsinin yad edilməsindən başlanan tədbirdə çıxış edənlər Zəfər günü münasibəti ilə tədbir iştirakçılarını və rayon sakinlərini təbrik ediblər. İştirakçılar istər 44 günlük vətən müharibəsində, istərsə də antiterror tədbirləri zamanı düşmənin necə məğlub edilməsindən və tarixi Azərbaycan torpaqlarının işğaldan azad edilməsindən söz açıb. Çıxışlardan sonra körpə fidanların çəkdiyi Zəfər günü nəsr olan rəsm əsərləri də tədbir iştirakçılarının diqqətini çəkib. Həmin rəsm sərgisinə baxış keçirilib. Bu bayram bütün Azərbaycan xalqının bayramıdır. Bu şərəf bayramıdır, namus bayramıdır, qeyrət bayramıdır. Bütün Azərbaycan xalqını təbrik edirəm. Gələcəkdə daim sülh olmasını bütün Azərbaycan xalqı kimi arzuluyuruq və gələcəkdə də düşünürəm ki, gələcək nəsillər də başa düşəcək ki, bu necə bir mühüm bayramdır. Tədbir konsert proqramı ilə davam edib. Məktəblilər tərəfindən rəqs nümunələri göstərilib. İfaçılar müxtəlif mahnılar səsləndirib.